azadlığı arzulayan müstəmləkə məmləkətə, 100 illərlə hüquqları tapdalanmış bir millətə, azadlığı, hürriyyəti, istiqlalı bəxş elədi Məmməd Əmir Rəsulzadə. Odur Azərbaycanımın azadlıq səsi, odur cümhuriyyətimin böyük banisi, istiqlal savaşına rəhbəri edən, xalqımın ölümsüz mərd sərkərdəsi. Söyləmiş bizlərə o dahi ölməz, yurdumun istiqlal məişəri sönməz. Bir kərə yüksələn üçənci bayraq, müstəqil ölkəmdə bir daha inməz. Ömrünü xalqına həsr etdi o insan, qəlbi yurd eşqilə döyündü hər an. Ölüm yatağında, son nəfəsində, söylədi üç kərə Azərbaycan. Əvəz etsə də illər illəri, bu vətən heç zaman unutmaz səni. Xalqım hörmət ilə anacaq daim, dahi Məmməd Əmin Rəsulzadəni. Dahi Məmməd Əmin Rəsulzadəni.